Estağfurullah. Min azli zâlike katemle alâ bani İsrail ve ilâ ahiril âyet. Yadızdan sağ mühürem Müslümanlar Musa Peygamber'in dövründen danıştı. Sonra Allah-u Tebarekede Teala Adem Peygamber'in oğlanları Kabil ve Habil, Kabil, Habil'i qətil elədi, ilk qatil oldu. Bilmədi kardeşini necə dəfn eləsin. Allah qarğa göndərdi, iki qarğanı. Qarğalardan biri birbirini vurdu, öldürdü. O, torpağı qazdı, bastırdı. Nəysə, yani Allah təlqin elədi ki, meyit necə dəfn olur. İndi Allah Teala davam edir. Ve min əzri zəlikə təbnə alə bəni İsrailədə biz fərz elədik, fərz qıldıq. Yazdıq Tövratda, fərz elədik, vacib elədik bəni İsrailə. Nəyi? Ənəhum mən qətələ nəfsən bi qeydi nəfsin. Əgər bir kimsə, bir adamı, o adamı ki qisas, yəni bir adam öldürməyir, yəni günahı olmuyor. Yani niyə görə bunu deyir? Yəni əgər bir adam bir adamı öldürübsə, ona qisas vacib olur ki, onu öldürə bilər. Yəni o meydin sahibi, o məqtulun, yəni öldürülmüşün sahibləri, o qatili öldürmək haqqı var, başa düşdünüz? Yəni bu durum olmasa, yəni heç bir şey eləmir, günahsızdır. Al fəsadın filazı, nə də heç bir fitnə fəsad da törətmir dünyada. Yəni günahsız bir adamı bir adam öldürərsə, fəkə ənnəmə qətələnməsə cəmiyən. Elə bil ki, o insan bütün dünyada olan insanları öldürmüş kimi bir günah kazanır. Mesela bir nəfəri öldürür. Bir nəfəri öldürür ama günahsız adamı öldürən insan elə bil ki, bütün insanları öldürmüştür. Və mən əhyaha, ama əgər də bir insan da əgər kömək eləsə, o günahsız bir adamı qutarsa, günahsız deyəndə o cür başa düşmür, heç bir günah yok. Xırda günahlar da olurlar. Yəni adam öldürmür, məsələn, əsasında Peyğəmbərə qarşı çıxmır. Qurana qarşı çıxmır, Allaha qarşı, belə söhbət bundan gedir. Böyük günahlardan söhbət. Deyir, əgər bir günahsızı da əgər dirilsə, ona dirilsə, yəni tutarsa da nədənsə, nə bəladan saxınan, ya düşmanın əlindən, nəysə, elə bil ki, ənnəmə əhya ənnəsə cəmin, elə bütün dünyada insanları diriltmiş oldu, elə qutarmış oldu. Bu savab yazılar o insana. وَلَقَدْ جَاءَتْهُمْ رُسُلُنَا بِالْبَيِّنَاتِ Allah buyurdu ki, mən peyğəmbərlərimi göndərdim möcüzələrlə insanlara, bəni İsrailə və ilə ahirə. ثُمَّ اِنَّ كَثِرًا مِنْهُمْ بَعْدَ ذَلِكَ الْأَرْضِ لَهُمْ يَسْرِفُونَ Halbuki bu möcüzələri görsələr də onların çoxusu əkkəsiyyə. Yəni çoxusu nə oldu? Fitrə fəsad edir, yəni fəsad törədir. Yəni, dünyanı pozdular, yer planetində. Dünyanı pozdular. İnnəmə cəzəullərinə yuharibunə Allah və Rəsulə. Bilin ki, o insanın cəzası var. Kimdir o insan? Allaha və onun Peyğəmbəri Məhəmməd Peyğəmbər sallallahu və səlləmə müharibə edir. Bugün də müharibə edir. Yəni, yeri gəlmişkən, mühüm məsələni istəyirəm, çatdıram sizə. Bilirsiniz də, həmişə bu düşman təbliğat aparır. Hər yerdə olduğu kimi bizim qəsəbədə deyilər, ətraf qəsəbədə deyilər. Dəstələr var, bilir hansı dəstə. Məcidi gözdən indi də salmağa çalışırlar. Yadınızda saxlayın, bu gələnlər bilirdir. Bura Allahın evidir. Kim gəlir, gəlir burada namaz qıla bilər. Cümə namazına gələ bilər. Gəlsin səhərdən bir sutka qalsın burada ibadət eləsin. Heç kim, heç kim, heç nə deməz. Düzdür. Bizdə belə bir şey var, ayrı seçkilik yoxdur. Bəlkə Azərbaycanda ən yeganə məsciddir ki, burada ayrı seçkilik yoxdur. Amma açıq deyirəm, bu İranski şpiyonlar var. Mən onlara üzünə deyirəm, İranski şpiyonsuz. Bu İranski şpiyonlar fitnə fəsad törətməkdən geri durur. Özləri ayrı seçkilik salar, ara qarış, tutulurlar da xeyrə. Necə dəfə həbs olunurlar, bilirsiniz. Belə yenə də atdan-atdan, amma dövlət də onları axtarır başçısını. O kimdir təşkil edilmiş? Ona görə deyirəm, təbliğat edir. Və mən bu məclisin təbliğat. Təbliğatsız dayanmıyor, ki, bunların iç yüzünü açır. Sən demirsən, o böhtan atır. Sən sakit qaldırsan, o səni böhtan atacaq, vuracaq. Dinmədiyəcən, nəsə eləyəcək? Peyğəmbər də, səhabələr də mübarizə aparmıyor, susmuyor. Susmaq lazım deyil.
Çünkü cüz kudret de şükür Allah bizde. Yani bizim düz tuttuğumuz yolu bilirsiniz de. En sağlam, en düz, müstakim, sirat-ı müstakim yol değil. İndi açıq derim, dövlət də onları axtarır. O kimdir elə təşkilatçılıq eləyir? Kimdir orada qəsəbəni qarışdırır? Siz də təbliğatçıdan qalmayın. Kim deyə bilər ki, mən getdim bu məscidə, özlə Allah'a hamd olsun bu cümə qızılır, bu cümə namazı haqqı Quran'a. Elə bir insanlar elə işlər danışırız, ömründə ayağın vurmayıb məscidə. Ömründə ayağı dəymir. Ama harada bozbaş başta otururlar o ev. Harada bozbaş var başta. Cemaati ele salırlar. Pullarını da alırlar. Dinlerini de cemaati imansızlaştırırlar. Dolayısıyla yolundan da Ermeniyeştirler. Dolayısıyla yolundan. Birisi de dolayısıyla yolundan nezir olur. Bir başa yok, dolayısıyla yolundan. Bu buna iştir, bu da buna iştir. Ermeniyeştir. Fark eder misin? Sen Ermeniyeştirsin. Onsuz da hükümet, devlet de bilir. Allah da bilir. Allah görür kim haqdır, kim haqdır. Kim İslam için çalışır, dinsin kim şərəşir, fitnə bilir, fəsad edir. Dünyada fəsad edir, dünyada. İslam dünyasında fəsad edir. Ona görə onlara digər, Hristiyanı da, Yahudi da, nə bilim, Evangelisti də, bütpərəsti də, inaya, sıçana tapınanı da onlara kömək edir. Belə biz onların gücü var, onlara kömək edir. Heç nədirlər ama. Onlar da özlərin bir şey sayır. Haradan da o kadar pul olardı. Acından ölürler. Yani tebliğatçıdan kalmıyor. Allah hatırlıyor yani. Çalışın öyle özünüz söz salın. Yeter yani. Ay cemaat, ay bakın da kardeş bu muharebede size delil olmadı. 1915'inci size delil değil. Neçə iller böyle şeyler olup. Bir defa olmuyor ki tarih bu. Ben de cavanlığından okumuşam öyle görmüşüm ki. Kim? Bunlar gözünü bu tarihi okumadılar. Körsen, görmüşsen indi kim kimin tarafındadır. Kim bizi vurur, kim bize dostur. İnsan bu kadar nankör olur. Ehl-i Beyt'in adını istifade edilir, oyun oyuncağı edilir Ehl-i Beyt'in. Ne bileyim imamları, ne bileyim övliyaları, ne? Hamısını parmaklarında oynadılar. Siyasi məqsədleri için Allah'ın olsun. Siyasi məqsəd, başqa heç nə, dünya var, vəssalam. Bu, biraz savadlı olan, biraz bəsirəti açıq olan görür bunlar. Amma avam adamlar, bəziləri görür, amma pula görə də yıxılanlar. İmanın dini pula satanlar. İnnəmə cəzəullədini müharibin Allah və Rəsulü, Allaha Peyğəmbərinə müharibə eləyənlərin cəzası var, Allah buyurur. Və yəsəna fil ərzi fəsadən, onlar yeryüzündə fitnə fəsad edirlər. أن يقتلوا أو يسلبوا أو تقطع أيديهم فأذن من خلاف أن ينفوا من الأرض İstir onlar qətl eləsələr də səlb eləsələr də yəni çarmıxa çəksələr ondan sonra tikə-tikə doğrasalar da və yaxud da bir əlin məsələn belə bir cəza var. Bir əlin doğruyurlar, bir sağ qızın məsələn sol qoldu. Və sol qızın sağ qolunu belə kəsib atırdılar, bıraxırdılar. Belə cəzalar vardı. Və ləhum fil əxirəti əzabı nəzir. Onlar üçün böyük bir əzab vardı axirət. Bu fitnə fəsad bunlar elə bilir, elə belə şey. Və qardaş, niyə fitnə fəsad edirsən? Allahın dininə doğru dürüst gəldi. Beynindən çıxartdı o şeytanı şeyləri. Quranda olmayan şeyləri uydururlar. Bir dənə dedikləri Quranda yoxdur. Kimsə yuxuda nə bilim nə görür, onu dəli götürür. Yuxunu dəli götürür. İlləl-ləzinə təbu min qabri ən təqdiru aleyhim. Əgər deyir o şəxs ki, tövbə edir əvvəldən. Fəələmu ənnəllə qafurur rəhim. Yəni, bu fitnə fəsad elədi, bilmədi, qanmadı. Amma sonradan tövbə eləsə, Allah bağışlayandır, rəhim sayılır, günahları bağışlayandır, rəfurdur. Bağışlayar günahları. Çünki Allah nə qədər adildir, fitnə fəsad deyiləsin, amma tövbə eləsin, qayıtsın, bağışlayır, rəhm eləyir. Ya eyyuhəllədin əmənim, ey iman eləyən müsəlmanlar, ittəqullah, Allahdan qorxun. Qorxun, qorxun, rəxan. Belə böhtan atır.
olan şeyi diğer adamı yandırır. Böyle böhtan, böhtan. Oturur evinde böhtan. Görmediği şeyi danışır. Görmediği, bilmediği şeyi danışır. وَبْتَغُوا اِلَيْهِ الْوَسِيلَةَ Allah'a giden yola, yani Allah'a gidenlerin hansı yolu? Düz yol. Vesile aktarır, vesile. Vesile olmalı. وَجَاهِدُوا فِي السَّبِيلِ Allah yolunda cihad edin. Çalışın, görüşün. Biz tebliğat bile yapmadık. Her birimizin boynuna teslim Ahmet'in, Nebi'nin, imamın boynuna değil. Her bir Müslümanın boynuna vacibdir ki tebliğat yapmasın İslam. لَاَلَّكُمْ تُفْرُونَ Belki izzet yapmasın. اِنَّ الَّذِنَ كَفَرُوا Ama o insanlar ki küfür, şafir bile küfür ettiler. Yani, hakkı inkar ediyorlar. لَوْ اَنَّ لَهُمْ مَا فِي الْاَرْزِ جَمِيعًا وَمِثْرَهُ Eğer onların dünyada ne kadar var, dövlet, her şey onların olsaydı ve mislahı bir o kadar da helal olsun. Dünyada ne kadar var, dövlet var, hele bir o kadar da üstüne gelseydi مَا يَفْتَدُوا بِهِ Onları fidye olarak verseydi, fidye. مِنْ عَذَابِ يَوْمِ الْقِيَامَةِ Fidye verseydi ki, Allah kıyamette ona azap vermesin. مَا تُقُبِّلَ مِنْهِ Hiç vakumdan kabul olmaz. Gör ha, dünyada ne kadar var dövlet var, üstelik bir misli de o kadar. Verse fidye hayır yok. Allah diye azap verecek. Niye? Çünkü fitne fesat çıkardı. وَلَهُمْ عَذَابٌ عَلِيمٌ Onlar için çok acı verici bir azap var. وَلَا اِنَّ اَحْسَنَ الْكَلَامُ كَلَامُ اللّٰهُ مَلِكَ الْعَزِيزِ الْعَظَامِ كَمَا قَالَ اللّٰهُ تَعَالَى فِي الْكَلَامِ وَاِذَا قُرِيَ الْقُرْآنُ فَاسْتَمِعُوا لَهُ وَانْصِتُوا لَعَلَّكُمْ تُرْحَمُونَ Elhamdülillahi hamdan kamilin ve salatu ve selamu ala Resulü Muhammedin ve ala alihi ve sahbihi ecma'in ve alamu ennallaha tebareke ve teala salli ala nebihi fi kitabhil kerim ve bizzelike emrenne gailen innallaha ve melaiketehu yusalluna ala nebi ya eyyühellezine emanu sallu aleyhi ve sellimu teslima sallallahu teala aleyhi ve ala alihi ve evladihi ve ezvacihi ve sahbihi ve ala kulafar başına mehline min ba'di وعلى بقية الصحابة التابعين رضوان الله تعالى عليهم أجمعين اللهم انصر من نصر الدين وأيد الإسلام والمسلمين ربنا لا تؤاخذنا إن نسينا أو أخطأنا ربنا اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات برحمتك يا أرحم الراحمين استغفر الله بسم الله إن الله يأمر بالعدل والإحسان وإيتاء ذي القربى وينهى عن الفحشاء والبغي Yaidukum la'allakum tezekkürün. Allah cümlenizi kabul eylesin, namazlarınızı kabul eylesin. Allah Teala Müslümanlara kömek olsun. Kur'an'ı dünyada payidar eylesin. Hastalarımıza şifa nasip eylesin. Allah Teala bizleri yol gazasının hatasından, meşri zeminden, grup böhtanından, zamane şerrinden, esas da grup böhtanlardan hissedesin. Allah Teala ne kadar cem Müslümanlar var, onların kalbini birbirine yakınlaşırsın. İslam'ı vehdet eylesin, İslamiyet'i güçlendirsin, Allah Teala bizlere kömek olsun, Allah Teala bizleri galip eylesin, Allah Teala kimin ne arzular bura gelip cümle namazına arzuyla gelirler, kimin ne arzular Allah Teala arzuları yerine yetirsin, Allah Teala bizleri arzularından susma imtihan eylemesin, ruzumuzu çok eylesin, uşağı övladı olmayanlara övlad ata eylesin, onların işi olmayana iş versin, Allah-u Teala bizleri birbirine mehriban eylesin, sayımızı çoğaltsın, inşallah Teala.